İkinci Qarabağ müharibəsindən biabırçı məğlubiyyət və rüsvayçılıqla çıxan və işğal edilən əraziləri geri qaytarmaq məcburiyyətində qalan Ermənistanda baş nazir postunda tezliklə dəyişiklik olacaq. Bu barədə erməni mətbuatı yazıb. Bildirilir ki, Azərbaycan ordusunun 44 günlük müharibədə Ermənistanın 30 illik qurulan mühəndis istehkam və müdafiə sistemini darmadağın etməsi, minlərlə hərbçinin zərərsizləşdirilməsi və üstəlik milyardlarla dollar dəyərində hərbi texnika, silah sursatın məhv edilməsi Ermənistanın hərbi siyasi rəhbərliyinin səriştəsizliyi və bacarıqsızlığını ortaya qoyub. Məhz buna görədir ki, Ermənistanın müharibədə acı məğlubiyyətindən sonra ölkə boyu etirazlar bugünə kimi davam edir və baş nazir Nikol Paşinyanın istifası tələb olunur. Ermənistanda tanınmış politoloqlardan olan Ayk Xalatyan yerli mediaya açıqlamasında bildirib ki, Nikol Paşinyan yeni ilə qədər hakimiyyətdən gedəcək. O bu fikrini Paşinyanın əhali arasında nüfuzunun ölməsi və əvvəlki kimi onun tərəfdarlarının çox olmaması ilə əlaqələndirib. Paşinyanı əvəz edəcək şəxs barədə danışarkən erməni politoloq qeyd edib ki, bu postda onu əvəz edə biləcək ən real namizəd məhz sabiq prezident Robert Koçaryandır. Müdafiə Nazirliyi Ağdam rayonunun Papravənd kəndindən video görüntülər yayımlayıb, xəbər zamanı həmin görüntüləri təqdim edir. Cənab Putin buna müsbət yanaşır. Aramızdakı telefon danışığında mənim qənaətimin necə olacağını soruşdu. Mən də cənab İlham Əliyev buna müsbət yanaşdıqdan sonra mənim üçün müsbət yanaşmaq vacibdir deyə bildirdim. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycan səfəri sonrası bir jurnalistin altılı platformadan bəhs etdiniz. Cənab Əliyevin təklifi idi. Siz də dəstəkləyən mesajlar verdiniz. Sizin Ermənistana da çağırışınız var. Rusiyanın bu məsələyə münasibəti necədir? Cənab Putinlə danışmışsınız sualını cavablandırarkən bildirib. Hətta burada Gürcüstan da gündəmə gəldi. Gəlin bu işi reallaşdıraq dedik. Mətbuat konfransında dediyim kimi, Ermənistan bu prosesi müsbət istiqamətdə inkişaf etdirərsə, Ermənistana bağlı qapılarımızı açacaq. Çünki bizim yeganə istəyimiz xüsusən də xalqlar arasında regional sülhü dəstəkləməkdir. Burada da regional sülh haqqında düşünürüksə, bunu gündəmə gətiririksə və bu altılı platforma bununla nəticələnəcəksə, vəzifəmiz də bu qapıları açmaq olacaq. Türkiyə bu dəyərlərə çatmış bir ölkədir. Bu bizim siyasət anlayışımızda onsuz da mövcuddur. Cənab Putin bundan çox məmnun qaldı. Qardaşım İlham Əliyev, siz nə desəniz, mən də ona uyğun hərəkət edəcəyəm, dedi. Bu şəkildə razılaşdıq.